Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. ABŞ'ın istifada olan generalı Gary Wolski, ABŞ'ın birinci hanımı Jill Biden'in Twitter'daki paylaşımına istisnalı şerh yazdığına göre hərbi komandanlıktaki işinden uzaqlaşdırılıb. Oxu24.com haber verir ki, bu barədə ABŞ'ın mediası məlumat yayıb. Prezidentin xanımı öz postunda ölkənin Ali Məhkəməsinin Amerikalı qadınları abort hüququ ilə bağlı konstitusiya təminatından məhrum edən qərarını tənqid edib. İraqda döyüşmüş Wolski şərhlərdə nəhayət qadının nə olduğunu başa düşdüyümüzə görə çox şadam yazıb. Bundan sonra ABŞ ordusu onun davranışı ilə bağlı araşdırmaya başlayıb. ABŞ ordusunun sözcüsü Cynthia Smith bildirib ki, Wolski araşdırma aparılan müddət vəzifəsini yerinə yetirməyəcək. Təqaüddə olan general leytinant orduda müxtəlif məsələlərdə məsləhətlər verib və saatda $92 alıb.